Filmdə təsvir olunan hadisələr 20-ci əsrin sonunda Azərbaycanda baş vermiş Qarabağ faciəsinin epizodlarından biri ola bilərdi. Məruz qaldığı irtica nəticəsində 1988-ci ildən Azərbaycan ərazisinin 20% işğal olunmuş. Bu ərazidə 124 minə yaxın istehsalat, sosial və yaşayış obyektləri dağıdılmış və yandırılmışdır. 1 milyon 200 min insan yurdundan didərgin düşüb, öz doğma Azərbaycan torpağında qaçqına çevrilmişdir. Bu faciə 30 minə yaxın Azərbaycanlının məhvinə səbəb olmuşdur. 2000-dən çox Azərbaycanlı kişi, qadın, uşaq zəbt olunmuş ərazilərdə və Ermənistanda əsir kimi saxlanılır. Azərbaycana vurulmuş iqtisadi ziyanın ümumi dəyəri 48 milyard ABŞ dollarıdır. Bu barədə daha dəqiq nəticələri tarix özü çıxaracaq. Səndəki öz keyfindəsən, köpürsən ki köpürsən. Yavru olasan sərada, o qızlardı çəkmirsən darvazada. Bir həftədir çayçımıza yalvarır ki, gəl divarda samavar çək, çəkmirsən. Pulunu da alıb xərcləmirsən, utanmırsan da, bilmirəm. Canın çıxsın, necə çəkmirsən, eləcə də sil. Nakeş olsaydın heç olmasa xeyrin dəyər. Siz də başıma bəla oldunuz. Bu da adını kişi qoyub. Mala baxan Lətifə, oduna gedən Lətifə, su getirən Lətifə, Lətifə, bilmirəm sən nə dərdə dərmansan. Mənim başıma daş düşəydi, daş. Agadir, hara belə, Agadir! Deyəsən, perestroika eləyirsən. Hə, Qəşəng şəkilli. Kim çəkib onu? kendimizin bir ressamı var da. Yəni deyirsən, Qədir çəkib bunu. Bəli, Qədir çəkin.
Seladə nə oldu sənə? Şiləkdin yenə, bir xoruzun bilsən. Ne var? Ne değilsen? Besti de! Rüstem. Yani biz o kadar aciz ki onlarla vuruşabiliriz. Vuruşabilirik, vuruşabilmirik. Teklif ver bize. Hayıf o cavanlardan. Cemaat özünü güldürme Kadir. Kurban olum sana. Gitme. Adın çək, kulağım bu. Bu cüvəllağı lap boğaza yığın beni. Bunu bir başa salan yoktu. Hirslenme, hirslenme. Görürsen can atır vuruşmak istiyor. Götür apar. Sen onu dövüşe göndermeyeceksin ki. Mətbəxdə münasip bir iş verersen kurtardı gitti. Ama göre ört kapotu. Ha. Ha. Geç otur. Onu ver bana. Al bunu görün. Kim seni? Et götürdün. Qaydan baş götürərik. Gedək arvadından icazə alaq. Bəlkə arvadı heç bunu bırakmır. Sen Allah gözün üstünde olsun, muğayat ol ondan. Yaxşı, arxayın ol. Allah havanında. Yaxşı yol. Çətinliklə də olsa, nəhayət ki, öz arzuma çatdım. Mən elə lap əvvəldən, müharibənin ilk günlərindən döyüşə getməyə can atırdım. Amma Rüstəm kişi hər dəfə mənim sözümü zarafata salıb evə göndərirdi. Bu dəfə isə deyəsən mənimki gətirdi. Bugün mən müharibəyə, vətənimi qorumağa gedirəm. Allah qəbul eləsin Mürsəl kişi. Elə əsli ehsanı sən verirsən. Allah köməyiniz olsun. Sağ salamat. Bayaq sədrin yanında sənin çəkdiyin şəkli gördüm. Afərin, yaxşı çıxıb. Heç səndən gözləməzdim. Birini də mənim üçün çəkərsən. Amma sazsız. Əlində misri qılınc. İndi saz vaxtı deyil. Yeri gəlmişkən Qədir, orada uşaqların yanında məni rüsva eləmə. Nə tapşırıq versələr, canla, başla yerinə yetirginə. Bildin? Nədir, səsin çıxmır? Sen de gizgi sarıldamadan başka bir şey bilmirsen. Kabağa bak. Здравствуйте, дорогие телезрители. Итак, студия «Новая волна». Мы находимся в гостях у директора нового института Европы имени Гёте, доктора философских наук Исрафила Агаева. Исрафиль Мэлим, Да. мы знаем, что вы были недавно приглашены на конференцию, которая проходила в Мюнхене, на конференцию, посвященную Шпенглеру. Совершенно верно. Мы знаем, что вы выступили там с докладом,
и говорят успешно. С чем вас поздравляем. Спасибо. Так вот, закат Европы и возможные последствия. Так, кажется, называлась ваша тема. Совершенно верно. Да. Закат Европы и возможные последствия. Исрафиль Меллин, я по мере возможности подготовился к нашей встрече и смог, честно признаюсь, только просмотреть эту довольно-таки большую работу. И первое, что привлекло мое внимание, я процитирую. Пожалуйста. Империум Романум сложилось не как результат крайнего напряжения всех военных и финансовых средств, а вследствие отказа со стороны Древнего Востока от политического самоопределения. Совершенно верно. Объясните, пожалуйста, Да. что означает политическое самоопределение? Görüm. Ha, buna bak bir. Ha, bu ki sütten yanıktır. Hay buyurun. Sütülü. Əsgərləri dəyməyin. Oldu. Yemek getirin. Nə olub? Qanın qaradır. Qar olacaq da. Ki gəlmişdi. Bilib ki, öz başına getmisən, ağzından çıxan məni deyib getdi. Eyb yoxdur. Əbə, nə oldu? Yemək gətirin də. Eyb yox, istənmə. Kişi ilə özüm danışaram. Sən belə elə. Samvelin əlaqə yarat. Deyərsən ki, onun janası məndədir. Bazar günü körpüdə görüşüb dəyişəcəyik. Oldu. Amma qardaşımın başından bir tükəski olsa, gözəlcəsini salamat görməyəcək. Belə deyərsən. Oldu. Nuş olsun. Nuş olsun. Bizim kendi koyunları tatlı olur. Sən kimsən, ha? Ben? Ben Kadir'im de. Sizin komandirin keçisi. Ha. Nədir? Ova çıxmısan? Ova niye? Dövüşmeye gelmişim. Bir də sən çatmırdın burada. Zakir! Zakir! Eşitmirsən? Eşidirəm. Samveli tapdın. Hələ cavab vermir. Yaxşı. Dayan. Aha. Bu zirzibili kim töküb bura? Bu saat yığışdıraram. Komandirimizin kətisidir. Yaxşı oğlandır. Köməyə gəlir bizə. Komandirin köçüsü. Gördüm o fəhlavanı. Niyə? Sakit, fağır oğlandır. Bəzi bulu burma oğlanlardan qat-qat qeyrətli oğlandır. Bura bax. Öz ayağı ilə. Bura bax. Samveli tapan kim məni oyadarsın. Ha? Ne tez, ne oldu? Köpək kız adam pişik kimi axlayır. Deyirəm bəlkə Qədir onun ötəsindən gələr, hə? Əla, yaxşı fikirdir. Hə, çaylıyırsan Qədir? Necəsən Qədir, hə? Çox sağ ol. Yaxşıyam. O bayaq qışqıran kim idi? Qadın səsinə oxşayırdı. Qadın ha? Ermenkadır. Öz də Janla, İfritənin biridir. Dapros eləyirdik onu, hə? Bəlkə sən də dapros eləsən. Mən? Ha? Lap yerinə düşdü ki. Ay, yox, mən Ziyan dapros görmür, eləyə şey bilmərəm. yoxdur. On dağılı işdir də. Axı mən ömrümdə dapros Ya, eləməmişəm. Nə Dur, qayışı? gel, Mən gel, axı gel. bacarmaram, hara dartırsınız məni? Axı mən ömrümdə dapros eləməmişəm. Buraxın məni. Valla mən dapros eləyə bilmirəm. Mən axı ömrümdə dapros eləməmişəm. Hara itələyirsən? Buraxın məni. Buraxın məni. Mən ömrümdə dapros eləməmişəm. Buraxın.
Belə də şey olar. Gelendi. Bunu da prosele. Zəhər var. Çok sizin. İndi dilin aç ha. Ahmağın kızı ahmak. Hele gülürsen be. Senin burada ne ölümün var? Rədd ol! Cəhənnəm ola! Marş! Sakin ol! Kapını tutardı! Yaxşı, bu gülmə şəkəri o aydan yoxdur. Eşitmirsən? Səndən amaq. Burada bir qayda qanun olacaq ya yox? Komandir, hirslənmə. Dünənki akkısavdan sonra yorulubdu. Yatıb, cavan uşatı qoy yatsın, nə olar ki? Yazıqlar əldən düşüb. Səhərəcən yuxuda daprus birdi sayıqlayır. De görüm, o dünənki oyunu kim çıxardıb? Uşaqlar zarafat elədi, komandir. Yaxşı, bəs mən sizə deməmişdim, əsirlərlə işiniz olmasın. İki zarafatdır da, nə olub ki? Zakir, mən səni başa düşmürəm. Sən dəlisən, başın xarabdır, nə zarafat, burada müharibə gedir, bura sənin üçün uşaq bahçəsidir! Zakir, incimə. Mən bilirəm nə deyirəm. Ay kişi, onu tərbiyə eləmək lazımdır. Sənsə deyirsən, qoy Yaxşı, yatsın. narahat olma, komandir, hər şey yaxşı olacaq. Sabahınız xeyir. Onunla biraz ciddi olmaq lazımdır. Mən özüm məşğul olaram. Qədri, bura gəl. Keç otur. Çox sağ ol. Bura gəl. Qədir, bura hərbi düşərgədir. Buranın özünün qanunları var. Bax, elə birinci gündən səhər yeməyinə gecikmisən. Axırıncı dəfə olsun. Belə yaramaz.
Yaxşı. Yeməyi ye. Axşam nə oyun çıxarırdın burada? Ne oyun? Qədir. Sən doğrudan bilmirdin, nə eləmək lazım idi? Aha. Yazığın gəlirdi də ona, ha? Qədir, sən bilirsən bu nədir? Ha? Pistolet. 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 Saat. Ermənilər mənim qızımı bundan gülləliyiblər. 5 yaşındaydı. Mahir! Pencəyi çıxart. Dur ayağa. Qalk, qalk. Sən götür, götür. Bura gəl. O divanı çıxardın güllələməyə. Sən qarışma, qarışma. Yeri. Artığa çıkma ya. Çık. Bura gəlin. Düzdük. Dur burada. Hazırlaş. Hayır. Kalk. Ne? Tüfengi kaldır. Tüfengin doludur senin. Doludur. Tüfengim doldu. Evde doldurup gelmişim. Ne gözlüyorsun orada? Neyine beliyim ki? Kaldır tüfengi. Neyniyim? Kaldır. Nece kaldı? Dikkat! Bildim. Başa düştü. Başa düştü. 1 2 Ateş! Rest. Ne olur burada? Tuzla vurup ki. Var. Hamısı tuzla be. Yok. Bu 4 tane kırmızı hırda kırmayla da atamdan kaldı. Sen öyle bilirsen benim hoşum gelir adam öldürmeyden. Ya onun hoş gelir. Başa düş muharebeti. Böyle lazımdı. Sizin yanınızda bacarmıram. Yine tekliği de olsaydı... Aa, kaldır bunu. Kaldır. Gel bura. Geri. Bu defa da bir hokka çıkarsan herkesi öz elimle gülleleyeceğim. Yok yok. Arkayın ol komandir, arkayın ol. Başa düştüm. Yeri. Niye diyandın? Yeri de. Çok uzağa gitme. İşe salırsan da beni. Deriye çatanda kaçramını kurtar. Ara dolamısan beni. Ha?
Heç yerdə yoxdular. Vallahi hər yeri gəzdik. Vay, mən o kişiyə nə cavab verəcəyim? Onun gözünə necə baxacağım? Allah Allah. Hadi be, sizden zırıldadın! Cevap verene bak. Пошел. Давай быстрее. Ребята, коров вернулся! Вставай быстрее. Вставай. Нам не нравится туры вшивые. Давай, вставай, иди. Пошел. Иди, иди. Стоять. Что смотришь? Свою сучку увидел? А? Что смотришь? На! Всё. Лежать! Возможно, рыба копирует покачивание волн, тем, чтобы действительно сойти за плавучее растение. Ne olub orada? Обмануть как хищника, так и жертву. Heç. Peki şartlı la gotik. İstiyorsunuz benden. Benim hiçbir günahım yoktur. Борис Саввелчан. А где же Анна? Я пойду. Самвелджан, мамой клянусь, поверь мне. Ничего не смогли сделать, сидели в засаде. Все, что могли, сделали, понимаешь? Но не получилось. Извини, Самвел. Но? Кстати, сидим мы в засаде. В этот момент нашего выводят артоваза на расстрел. Представляешь? Выводят его, целится, стреляет, попадает в задницу. Солью. Представляешь? Чем? Солью в задницу. Так, солью. Они что, стреляют солью? Ну-ка, проверь, Каро. Возможно, это действительно трагично, но это не преступление. Откуда мистер Мортон узнать, что так и было? Он был медиком во Вьетнаме. Говорит, она была не настолько больна, чтобы умереть. Я говорю нет. Городской медицинский центр. Говори, как это случилось? У меня первый выходной. Значит, я за водой пошел, на наряде, да, был я? А как она там очутилась? Она? Самвелчан, она родниковую воду хотела, а у меня только ведра были, а автомат здесь был, да? Я даже не знал, что... Ayak kalkını, Nirope kalkını 90 verik ya hetu. Petkiçe. İşte var. Hıpık sırar. Kim? Что там было? Говори, как есть. Она умерла? Кажется, вы удивлены. Самвелчан, он ее не тронул. Честное слово, даже пальцем не касался. Самвел, это ему сказали, что надо ее допрашивать. Он ремнем махал, а сама Жанна смеялась. Можешь сам спросить, когда она придет. Стреляй, сука! Давай стреляй! Что, тебя уговаривать надо? Терокна! Это ворчец спалили, чезек спалили! Откатай шанс! Стреляй, говорю. Стреляй! Ara ince sarılara, inak boru kesin. Sana verin ince kaçın. Ara sen neyledin Elipa? Дурак. Ну, что ты наделал, а? Самвелджан, ты же сам сказал, проверь. Но не таким же образом, идиот. Пол живота нету.
И это ты называешь солью? Может, ты объяснишь мне? Ну как же я теперь Жанну-то возьму, а? Не сердись. И так возьмем. Ben onu öldürmemişim. Öldürmemişim. Ben onu öldürmemişim. Öldürmemişim. Kardeş. Ay kardeş. Al su iç. Тихо! Всех позову. Чё притихли? Опять их музыку слушаете? Больше нечего смотреть? Ну-ка выключи. А ты чем недоволен? Чего ты вздыхаешь? Ну-ка иди приведи своего турка. Подожди. Пусть он сам пойдет. Ну-ка шевелись. Подними свой чемодан! А что? Просиди. Какая муха его укусила? Всегда же мугам слушали. А сегодня говорит, выключай телевизор. Слушай, Асавасчан, что он от тебя хочет, а? Да откуда мне знать? Заходи. Эй, а ну давай вставай. Чего ты сидишь? Давай, давай быстрее. Самвел ждет тебя. Я сдох. Ай, мама, только бы не умер. Ayağım burkulum. Ay, incidir, incidir. Ay.
Desin şu var korsa. Ara etiminin adı. Ara Kadir. Deyirəm ne yaxşı ki benim ayağımsın. Ha, onda vay sen hal. Yok, aparıp atacağım seni Şuşanik'le. Şuranik kim? Ha? Ara bacındı deli. Ermeniler beni öldürürler ki. Ha, Kagras'taki ora Müslüman kendidir. Hiç korku beleme onun eri Müslümandır. Orada o gornu kombinatta işleyen fəhləlerin arasında böyle aileler çoktu. Rahat olma. Çatılacağım. Işık Ne işi ara? evde. Ha? Aralı onu görüm. Işık görürüm. Aralan ben görmürüm ama aralı onu. Ha, Gördün? gördüm ara. Ay gözüm var. Burnum. Artavas. Dur. Dur. Bak. Атыш, а это все люди, это твои родственники? Да нет, сынок, моих тут почти нет. Староверы не любили фотографироваться. А вот отец старухи моей, того хлебом не кормить, так любил заниматься. Санитаром служил в 11-й Красной армии при похоронной бригаде. Самых почетных покойников ему доверяли. Sizin dilinen diyende Mürdeşir idi.
Ara o neydi ha? Adamın yuxusuna girməsə yaxşıdır. Sen yuxulara inanırsan. Ara, bəs bunların hamısı yuxu deyil, nədir ha? İnteres mi adamsın? Mən saxır vaxtlarda tez-tez bir yuxu görürəm. Yuxu görürəm, yuxu görürəm. Görürəm, dumanlı dərənin içindəyəm. Hardasa bir quzu məliyir. Çoban quzunu səsləyir. Mən də yavaş-yavaş geyirəm. Birdən bir qız görünür. Əynində sarı paltar mənə tərəf gəlir. Deyəsə sarı gəlin idi. Ha? Birinci dəfə o mənim yuxuma, dünyada mənim üçün ən əziz, ən doğma olan anamın ölümündən bir neçə gün əvvəl gəlmişdi. O zaman halım çox pərişan idi. İkinci dəfə o mənim yuxuma Xocalı faciəsindən əvvəl gəlmişdi. Bax, o zaman mən düşündüm, əgər insanın ən dəhşətli yuxusu Çin çıxırsa, demək dünya daha çaşıb. Demək şərxi fələyi dayandırmaq lazımdır. Bugün isə o deyəsən məhz mənim üçün gəlib. Спасибо, отец. Добрый ты человек. Огромное тебе спасибо. Да, я тебя поцелую. Да. Сейчас очень мало таких людей можно найти. Живи долго, сынок, Спасибо. живи. Kadir gel. Ha? Ora göt hafta. Oğlum, ha? Al bu ağacı. Lazımın ola. Çok sağ ol. Biz kocaları da bağışla. Ha, Allah bağışlasın. Yaxşı yol. Gel kardeş. Gel gidelim. Gel. Gedək. Спасибо, отец. Даст Бог еще увидимся. Belə işler. Sen hiç fikir zat çekme, her şey yaxşı olacak. Ayağın ağrımır ki, ha? Gel. Allah koysa kendi çatır. Bacım bize bir qəşəng küfte pişirsin ki, bak bu boyda. Əla bir küfte olsun. Sen hiç ömründe hele küfte yememişsin. Ha, özü de bilirsen Kadircan. Onun içinde böyle yumurtalar da olur. Bak, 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 bak. Ara, onu böyle kesende iyinden adamın ağzına sulanır. Hele sen benim gözlerimi gör. Ara. Sen nasıl dedin? Belki o tarafa gitmeyek.
Самвельджан, родной, не нервничайте, пожалуйста. Как брата прошу. Она же не виновата, что попала в плен. Dikkatli olun. Gözde kulağda olun. Ben işaretime kızı bırakarsınız. Они подъехали. Там осталось что-нибудь? Давай. Eyvallah. Çınar, cevap verin. Çınar, cevap verin. Vaziyet ne yerdedir? Samvel. Dünən sənin uşaqların mənim bir adamımı aparıb. Onu götürəcəm. Sənin üçün fərqi yoxdur ki. Mənim üçün o vacibdir. Qardaşım eləlik qalsın. Nə deyirsən? Ha? Sakit, sakit! Sakit, sakit, sakit. Tira! Tira! Тихо. Aramama canım, ben onu öldürmemişim. Karı zarafat elemek istedi, götürdü tüfengi verdi ona. O da attı da. Biz ne bilek ki Müslüman atar ha? Ara istiyorsan hiç Janna'nı da verme. Gel ikimiz birleşek tutak onları.
Ну что это еще такое? Что за спектакль? Ну-ка давай в машину. Вставай. Давай, шевелись. Давай, пошли. Пойдем, на нас смотрят. Возьми себя в руки. Не позорь меня. Ну, иди ко мне. Иди. Иди, не бойся. Ну, иди ко мне. Иди. Все кончено, моя хорошая. Все, моя хорошая. Успокойся. Слушай, посмотри. Успокойся. Вот увидишь, все забудется. Забудется. Увидишь. Вот увидишь. Вот так вот. Все. Да помогите же кто-нибудь! Разом! Мы с тобой в расчете. Çınar, cevap verin. Vaziyet nerededir? Çınar, cevap verin. Çınar, cevap verin. Mekanik, Doğru, komandanın silahını getir. Kusura! Sağ dolu. Ağzındır. Başını da aşağı bile. Mekanik çağırın, mekaniki! Gelir. Я найду тебя, Артавас. Где вас части носят? Давай машину! Залезай! Шут! Заводи! Черт! Поехали! Ayağının altına bak. Gel. Kardeş. Bayağı o Rus işi sana ne dedi? Ne bileyim, benden hiç olsa özür istedi. Vah!
Uzun. Ora tekçe senden istedi. Ora tresne adam. Dayan. Kömək elə. Tut. Yap. Belki yapıştır. Biraz kal. Значит, dersen ki uzun istedi ha? Ora bas benden niye istemedi ha? Ne bileyim. Duzunu bilmek istesen. O benim evvelden hiç hoşuma gelmedi. Niye? Podozrительный adam okşuyor diye. Orada. Orada- Ben daha gedə bilmirəm. Yorulmuş ha. Sen bende ürek köpek koymadın. Ben ölürəm. Ölürəm. Arabəs mən ölmürəm. Kaş məni öldüreydin. Canım senden kurtarardı. Ara, Kadir. Sen hiç darıkma. Şuşanik'in komşusu. Ara Kadir. Sen hiç ne hisselenmirsen ara iyiden zattan. Yox. Ara sende burun zat yoktu. Ara yanlısına iyi gelir. Ay Şuşanik. Ha, bir şey görürsən. Ara bir sabrele de. Ay yastığa. Ay. Şuşanik. Ne olub ki orada? Kadir yandırımı. Kendi yandırımı. Dalımcan gel. Hani üreteceğiz ya.
Habelə Bosniya serblərinin Vance-Owen planına qoşulmasından imtina etməsini istəmişdir. Qəbul olunmuş qətnamədə sessiya iştirakçıları Bosniya və Hersegovinada münaqişənin dinçliklə aradan qaldırılması üçün Vance-lə Owen'in təklifləri planı bəyənərək onu Bosniya və Hersegovinada ateşin dayandırılması təliminin və sülh prosesinə başlamağın yeganə realist Sənədlər Bosniya serblərinin vəziyyəti, dinçliklə nizama salmaq Sessiya iştirakçıları Serbiyaya və Çernogoriyaya eylatın tam təsdiq olunmasını davam etdirməyə tərəfdən çıxmış. Habelə, keçmiş Yugoslaviya və münaqişənin gedişində hərbi cinayətlər törətmiş şəxsləri mühakimə etmək üçün beynəlxalq tribunal yaradılması ideyasını təqdir etdiklərini təsdiqləmişlər. Bosniya serbləri bəyannamə qəbul etmişlər. Sənəddə Bosniya və Hersegovina ərazisində bütün döyüş əməliyyatlarının dayandırılması barədə çağırış var. ABC teleşirkətinin verdiyi xəbərə görə bəyannamə referendumun nəticələri rəsmən elan olunduqdan sonra qəbul edilmişdir. Referendumda Bosniya serblərinin 6% Oyun sülh planına yox demişdir. Hazırda serblər Bosniya və Hersegovina ərazisinin 70%-nə nəzarət edirlər. Buradadır. Buradadır. Hardasan ana? Nədir?
Ara bilirsən nə qədər axtarmışam səni mən. Ne olur? Ha? Şu şahidi öldürün. Vay. Leyla'nın doğmalayacak. Ne danışıyorsun? Erdin'de hamısını kırım var Kadir, hamısını. Ağlama. Ağlama, ağlama. Sakit ol. Onların ne günahı var daha? Lanete gelsin bu buharı benim. Ağlama. Allah bahisini evin yıksın. Arası Allah'tan tanışırsan hele ya. O bunları gördürmek. Görürse biz niye yol verirler? Benim başa sağ. Ne Kadir? Bu musibottan sonra ben nece yaşayayım? Başıma karanın taşını töküm ha? Ha kardeş, o uşağın taksiri neydi? O ki körpeydi, sütlemer bir uşağıydı ya. Ara bu kim ha? Ha? Odur da ha? O kimdir ha? Sarı gelin. Ara ne gic danışırsan? Senin başına hava gelir. Ara sarı gelin. Bak ki. Hayır. Azerbaycanlısa ha? Gelirler. Ha? Kombinat. Ne kombinat? Tez ol kombinata gel. Ha? Ara gedek Başa yolda düşmedim. her şeyi sana başa salarım da tez ol. Sana dedim axı gəl onları birgə axtaraq. Sen bilirsen onlar harda ola bilər? Bəs sən? Bu kentten iki çıkış yolu var. Biri bu, aşağı. O biri ise ora. Сам Валон, что комбинат имеет в виду? Ara tez olun da gelin. Ara şu tara. Tez ol kadın, tez ol. Aynı zaman bak. Baka gibi gelirsin. Niye diyandır? Gel de.
Mən elə canından keçməmişəm. Əlini mənə ver. Sən ölməyəsən, işə düşmə. Mara qalasan. İndi gəl bunu itələ də. Altın onlar, sağ ol. Eşittin beni. Ne? Dikkatle bana kulak as, Sabri. Gel biz böyle eləyək. Sen ver kulak as. Yaxşı olar ki biz onları heriyəcə çatmamış qarşılayaq. Özde yadında sakla. Onlar mənə ancaq biri lazımdı. Özde bir şey yadında sakla. Onlar mənə sağ salamat lazım. Biri. Çalışalım yaxşı. Başa düşlər. Ona bak! Ara atmayın, atmayın! Arkadım tepem bak! Gelmiş! Ne istiyorsunuz bizden? Arkalık Ahmetullah! Gelmiş! Kadir! Ara sanır bizi tutacaklar. Ne? Ara gel Bavaro'da çarpmamış atlamak da. Yok, ben başarmaram. Ara niye bacarmırsan burada ne var ki ya? Ayağım ağrıyor axı. Ara bas benim ayağım ağrımır. İndi ben sana göre ölmeli ya. Ara başına dönüm gel atlanak hele vakta var. Bəs sarı gelin. Aras ne sarı gelin ara. Gözünü aç yaxşı bak. Sarı gelin kimdi ara? Ona olan olu be. Sen bizim hakkımızda düşün. Onu tutsalar bırakacaklar. Seni beni tutsalar gülleleyecekler. Gel atlanak ha. Dedim ki yok. Ağlını başına yık. Yok. Yok! Bacarmaram! Şantığa! Bacarmaram. Ters kıpır. Aklana bilmerem. Harman da öyle bilmirem da. Bu zibilim nece saklayayım
614, 614. Mənə necə eşidirsən, qəbul. Cavab ver. 614, 614. Mənə necə eşidirsən? 614'e eşitirəm, qəbul. Rasim. Körpünün altından çıx dəmir yoluna. Mən deyəsən, çıxış yolu tapmışam. Ucun örmezler gülü sulu, dermezler sarı gelin. Saçın ucun örmezler su. Bu sevda ne sevdadır, seni mənə vermə. Aman neynim aman aman, neynim aman aman, sarı gelin. Bu sevda ne sevdadır, seni mənə vermezler. Neylim aman aman, neylim aman aman, sarı gelin. Bu derenin uzunu çoban kaytar, kuzunu kuzunu. Bu derenin uzunu çoban kaytar, kuzunu kuzunu. Bilmirəm nə idi bu. Çin çıxmış yuxu idi, ya əfsanəyə dönmüş əhvalat. Amma bir şeyə əminəm ki, bütün bunlar dünyada hamının başına gələ bilər. Elə buna görə də xahiş edirəm. Əgər nə zamansa sarı gəlin sizə rast gəlsə, onun kimliyini soruşmayın.